Avfaqda xidməti və dadlı təamları ilə seçilən Limuforest istirahat və əyləncə mərkəzində həftənin şənbə və bazar günləri növbəti şou proqram başlayacaq. Bu dəfəki proqram Türk Musiqi Günləri adı altında reallaşacaq. Konsert çərçivəsində dəvət olunan müğənnilər Türk estradasından biri-birindən gözəl ifalar səsləndirəcəklər. Şənbə gününün ən sevimli qonaqlarından biri də Azərbaycanın tanınmış saz ifaçısı Akşin Taryeloğlu olacaq. Onun da ifaları hər kəs də xoş olqat yaradacaq. Həftə sonunu maraqlı keçirərək Türk musiqisindən zövq almaq istəyirsinizsə, o zaman 2 gün, şənbə və bazar gününüzü Limuforest-də keçirin.